أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين نحمده ونشكره نستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وتبيبنا وشفينا ومولانا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد ثم الصلاة على إثرته المكرمين وسيما بقية الله في الأراضين ولا أَنَا على عدائهم مجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري وحل الأقدة من لساني يفقه قولي zikir və deildi aramlıq zikirdən məhrum olduqda mümkün deyil biz Allahı xatırladıqda aramlaşırıq huzur duyuruq və onsuz qeyri mümkündür və bu zikr haqqında danışarkən zikri mərhələlərə böldük zikr şiddətləndikcə aramlıq da şiddətlənir o hətta gəlir çatır ki nəinki özünə aram olursan oturduğu məkanda orada olan insanlara da o aramlığı sırayət edir. Kürsü bir insanın simasına baxanda oturanda nə qədər insan aramlaşır. Çünki o zikri dərəcələrin qət edədə ed gedir. Və belə olduğu təqdirdə nəinki özü arama olur. Yaşadığı mühit, məkan, orada olan insanlar, cəmiyyət onunla aramlaşır və onunla rahatlaşır. Əlbəttə bular dərəcə-dərəcə baş tutan məsələlərdir. Və ilkin mərhələ biz ilkindən başladıq. O zahiri zikirdi. Zahiri zikirdən söhbət edərkən 3 dənə şərtin olduğunu söylədik. 1. Zahiri zikrin əlamətləri budur. Həmin şəxs dua edir. Əlini qaldırır səmaya, Allahla danışır, Allahla münacat edir. Ki dua haqqında biz hər gün Ramazan ayı boyunca axşamlar danışırıq. İkinci məsələ həm də sənaddır. Elhamdülillah. Al subhanallah. Allah həmd eləməy, sənəy eləməy. Bu da ikinci şərtdir. Üçüncü şərti isə zahiri zikrin Allahın buyruqlarını əməl eləyirsən, qataqalardan çəkinirsən. Və bunu həyatımıza tətbiq eləməliyik. Belə olduğu təqdirdə biz zahiri zikrlə ünsiyyət qurmuş oluruq. Bu onun faydaları da çoxdur. Mən keçən söhbətlərdə danışmışam. Diqqətlə qulaq as, söz nəticələr çıxır də bilərsiz. Amma ikinci zikr batın zikridir. Batın zikr, qəlbin zikri. Əlbəttə birinci zikirdə də qəlbin zikri var, qəlbdən qaynaqlanır. O biraz fərqlidir bu zikr, batın zikr. Burada hər hansı əzanın zikrindən söhbət getmir, əlin, gözün zikrindən söhbət getmir. Onlar zaten zikridir. Burada qəlbin zikrindən söhbət gedir. Qəlb daim özünü Allahın huzurunda hiss elir. Qəlb daim özünü Allahın huzurunda hiss elir. Qəlb bir an olsun belə ondan ayrı düşmür. Nəinki bəzi vaxtlar görsən insan müəyyən bir situasiyada, müəyyən bir anlarda, müəyyən bir vaxtlarda, müəyyən ibadətin bir hissəsində görsən adam var namazın qunutunda, ay insan var səcdədə bir müəyyən bir hal duyur, Allahla özünü yaxın hiss edir. Adam da var, bütün ömrü bundan ibarətdir. Bax, ömür, buna deyirlər baseni zikir. Hər halda Allah, Allahın adı hiss edir Allahı. Sanki hiss edir ki, Allah necə ona özünü göstərir, necə özünü ona xatırladır. Və bunu duyur. Bu bir məqamdır. Nə ola insan gələ bu məqama çatdı, hayıf olar insan bir ömrü yaşayır amma çox aşağı dərəcədə zikrin aşağı dərəcələrində ömrün keçir və onunla da ömrünü tamamlayır. Həqiqətən ayıbdır. Allah bir dəfə verdi bizə ömrü necə keçirdiyi o bizə qaldı. Bu batını zikirdir. Belə bir insanda zikr sanki bütün vücudunda səyr eləyir. Zikr daxil olub insan aləminə bütün vücudunda səyr eləyir. Belə deyirlər. Belə bir cümlə istədirlər deyirlər zikr qalbdan çıxır, gəlir təxəyyül alamına, ordan gəlir dilə süzülür, dil deyir subhanallah, qulaq eşidir, qulaq eşidəndən sonra təzədən təxəyyül alamı ordan təzədən süzülür qalbə. Bu cürdə zikr seyr edir insan vicodunda. İnsan bundan ləzzət alır. Bu insana çox xoşdur. Çox ləzzətli bir şeydir duyan bir insan üçün. Bu ikinci dərəcədir batın zikri. Bu onun da şərtlərini keçən cümlələrdə danışmışam. Müəyyən qədər də bu gün toxundum və bu insan batını zikrin sahibi günün bir hissəsini munacatda keçirtir. Munacat xüsusi üns ünsiyyətdir. Necivə, huzurlaşmaq, Allahla o qədə yaxınlaşırsan, dərdivi deyirsən, eşidirsən, qulağa asırsan, ey ilahə və rəbb qarrabnahu najiya Allah Quranda deyir. Deyir o qədər yaxınlaşdırdım o falan bəndəmin. Necivə ilə dedim onunla. Qarrabnahu. Amma zahiri zikirdən keçdin, batini zikirə. Batini zikirdən də keçdin, üçüncü mərhələ, canlı zikirsən. Canlı zikirsən. Daha subhanallahu'n təcəllisi sən yer üzündə. Allahın adlarının təcəllisi sən yer üzündə. O hətta gəlib çatmışsan ki, öz sözün yoxdur, yalnız Allah sözünü danışırsan. Gəlmin boşalıb nəfsis istəklərdən. Nəfsis istəklərdən boşalıb və yalnız və yalnız onu istədiyini danışırsan. Başqacır ifadə edeyim. Allah sənin dilindən danışır. Allah sənin gözünlə baxır. Allah sənin eşidən qulağın olur. Hədisdi bunlar mənim sözüm deyil dil eşidən göz eşidən qulağı görən gözü olaram onu nə görsəl. Bu bir məqamdır insan gəlir çatır bu məqama. Bəli. İnsan özü olur canlı zikr, canlı zikr. Necə Qurani-Kərimdə ayə var: "Əlla bizikrillah tatma'innul qulub." Allahı xatırlamaqla insan aramlaşır. Bu ayəni İmam Sadiq oxuyandan sonra belə bir kəlmə işlətdi buyurdu. Kəla bi Muhammədən tatma'innu al-qulub. Bizim cəddimiz də belədir, Rəsul-ü Əkrəm də belədir. Onun adını çəkərsən, onun adından təşkil olunan məclis bütün ağramlıq çökər o məclisə. Bizim cəddimiz də belədir. Necə Allah deyəndə aranlaşırsan, Muhamməd deyirsən aranlaşırsan, peyğəmbərin adını deyəndə. Çünki peyğəmbər kamil insan nümunəsidir. Allahın əsmasının təcəllisidir. Nə gözəl, belə bir həddə gəlir çatır peyğəmbərə. Ona görə Allah bizim peyğəmbərdən danışanda Qurani-Kərimdə neçə yerdə baxın. Subhanallazi asra bi abdihi. Allah'a hamd və sənə olsun ki, apardı qolunu, hara apardı Mərhaca. Bunu deyəndən sonra add çəkmir. Başqa peyğəmbərlərdə ad atçıkir, Əyyub deyir, məsələn, falan peyğəmbər əbd kəlməsini işlədir, ad çəkir peyğəmbər. Bizim peyğəmbərdən söhbət açanda deyir Əbdini apardı. A kim də axı yarəb bəlaləmin o əbd o qul. Bilmirsən kimdir o peyğəmbəri deyirəm də sonuncu peyğəmbəri. O qədər ubudiyyətdə əriyib özü itib fani olub bütün əsma onda canlanıb özdə insan hansı həddə gedə bilərsə o həddə qab və qəfsəni ov ətnov deyək də peyğəmbər pey o həddə çatdı ki mələk dedi mən nə deyirəm bəli necə Allah deyəndə insan aramlaşır peyğəmbər alın deyəndə insan aramlaşır Bir İmam Sadiq sözü idi nə gözəl insan bəşər hansı həddə gəlir çatır bəli canı zikir biz bəşər olaraq öz tutumumuz qədər biz də canla zikr ola bilərik. Biz ilə insanlar aramlaşsın. Və canlı zikr olanda insan məkan da onunla təravətlənir. Məkan da ayaq qoyduğu məkan da müqəddəsləşir. Allah Quranda bir dəfə söhbət açır, deyir: "Musayədir in İnni ana rabbuk Musa men sani rabbunem fakhlan alek xırt ayaq qablaru inneke bilin bilvadi al muqattas tuva sen muqattas bir yerdesen muqattas yerler də var quran deyir muqattas yerdesen muqattas yerdə muqattas elyan kamil insandır canlı zikir ayaq qoyduğu yeri muqattaslaştırır biri gəldi bir neçə fəridimam sadiq ilə görüşmək istirdi gəldər Əbū Bəsrədilər ki, görüşmək istirir. Əbū Bəsir gəlir icazə almağa, qapını döyüb içəri girmək istəyəndə İmam Sadiqin evinə İmam Sadiq dəyəndə, dayan. dayan. Əbū Bəsir dayan. Ciddi Əbū Bəsir dayandı. Çox üzr istəyən bir ifadəyə görə. Ciddi Əbū Bəsir girməyə. Boynundakı qüssülü var idi. Üzr istəyirəm bu ifadəyə görə. Ciddi bu halda girmə bu ev bizim evə. Get paçlan, qüssülü al, ondan sonra gəl daxil olarsan evə. İmamdı. Müəyyən qədər Allah inayah edib onu qeybən xəbərdardı. Bəli, insan bu həddə çatır. Görürsən, İmamın o evi necə müqəddəstləşir. Batını zikre çatmaq istəyirsinizsə üç mərhələ dedim. Zahiri zikir, batini zikir və canlı zikir. Hələ canlı zikri saxlayıb. Batını zikre çatmağın yolu nədir? yolnudur canlı zikirləri sevmədən batın zikirlərinə qovuşa bilmərik yetişə bilmərik ona görə Allahın Rəsuluna dedi la as'alukum alayhi ajran illa al-mawatta fi al-qurbah canlı zikirləri sevməsiz mənim xidmətimin müqabilində siz düzgün iş görmədiniz haqqınızı zədələmisiniz hara yönləndirir bizi peyğəmbər. Canlı zikirləri sevməyə, onun özünü sevməyə. Bax bu qədər mühümdür. Ona görə e, hədislərdə qeyd olunur ki, bir insanın qiyməti nə zaman bilinir? Xeyirli insanda yoxsu yox. Baxsın deyir, görsün xeyirli insanları sevə bilmirmi yoxsu yox? Kamil insanları sevə bilmirmi yoxsu yox? Davam edir bəşəriyyətin, məsələn, qəniminə qarşı qəlbində nifrət var yoxsu yox? Bəli. Bu çox mühümdür. Batın zikr özü məsumların dualarındandır. İmam Səccadın bir dənə duasına baxın. O, "Ənisnə biz zikr ilə xafiyə, Allahım, o batının zikirlə ünsiyyət qurmağı nəsib elə mənə." Bizə də tövsiyə elədi belə zikri. Zaten onlar elədilər. Zaten elədilər. Zikr şiddətləndikcə şiddətləndiycə. Belə söylədim. İnsan ətrafına da bir təsirin qoyur. İnsan ətrafına təsirin qoyur. Bu zikrin xüsusiyyəti budur. Məsən, özün şiddətləndirsən də zikr dərəcələri ətrafına da təsir qoysan, bir baxışın kifayətdir ki, qarşı tərəf günahdan çəkilsin. Yaxud qarşı tərəfin sənin sima və baxmağı kifayətdir ki, harama baxmasın. Bu sima təsirini göstərir. Mənavi insanların görüntüsü insana dəyişir həyatını. Hələ danışığı qalsın kənara. Hətta zikr şiddətləndik, gəldin, oldun, bir həddə çotdun. Səndən sonra gələn övladına da belə təsirin qoyursan. Övladının övladına da təsirin qoyursan. Nəsle də təsirin qoyursan. Ə özün ölüb getmisən, dünyanı dəyişmisən, amma özündən sonra gələn nəsrlə sənin zikrin təsiridir çatır. İlahi bərə şəxsdir ki mali ki ibn dinar dediyi gördüm ra'itu fi mawqil hac hacərəfəsində gördüm imra'atan bir qadın zəifə zəif bir qadın alla dabbatun nakhifatinu oturub birdana miniçini dəvə idi yəqin ki ya bir at idi dey gördüm o da onun dəvəsi də qoca gedə bilmir və nosso insanlar da buna deyir ki sən niyə gedirsən həccə? Görsən belə vəziyyətdir, qoşulmusan bizinə. Bir karavana sən də girsən. Sən niyə gedirsən? O narahat oldu həmin şəxs. Düy gördüm əllərini qaldırdı və dua elədi. Əllərini qaldırıp dua eliyəndən sonra Allah hacətini eşittdi. Duası da qəribə idi. Belə söylədi. Dedi Yaroppələ aləmin əlləri göy qaldırandan sonra nə evimdə qoydun qalmağa nə də öz evə çatdırdın məni la fi beyti tarakitani və la fi beytik hamaltani öz evimdə oturmuşdum nə orada qoydun məni nə öz evə çatdırdın məni danışır Allahla xususiyyət qurur bəzi məqamlarda belə danışığa icazə verilib duada duada bu mövzulara bəzi toxunmuşam və toxunacağam da onun sözü fə, fə izzətikə And olsun sən izzət və Allahım. Əgər bir nəfər mənə belə eləsəydi, mən ondan sənə şikayət edərdim. Bir nəfər mənə belə eləsəydi, mən ondan sənə şikayət edərdim. İndi mən nə Ni, edim? Hacətin Allahı eşitdi. Bir nəfər gəldi, köməklə də ona çatdırdı onu, gətirdi öz miniyini, verdi ona, çatdırdı onu, oturdu və rahat getdi. Bir mini gətirdi verdi ona. Gəldi çatdı Kəbə evinə. Məlik ibnə Dinar dedi, gördüm onu Kəbəvin ətrafında, ziyarət edir, təvafədir, axırda dedi, düzə bilmədim, gəlim soruşum, sən kimsən? Sən kimsən? Soruşdum, mən anti. Sən kimsən belə? Baxdı mənə dedi, qalat. Ana Aşşurah, bint Miska, binti Fizzə, xadiməti Fatimətə Zəhra. Mən xanım Fatimənin xidmətçisi olan Fizzənin qızı olan o Miske, Miskenin qızı olan ə Şöhre. Şöhreəm. Yəni Fizzənin nəvəsiyim. Fizzə kimdir? Fizzə xanım Zəhra xidmətçisidir. Fizzə xanım Zəhranın yanında. Xanım Zəhranın zikirləri buna təsir eləyib. O hətta təsir eləyib ki, 20 illdən çox Bu xanım danışanda yalnız ay ilə danışır. Birsürət hər sözü ay ilə deyirdi. Sual verdilər, ay ilə cavab verdi. Yemək istəsən ay ilə cavab verirdi. verirdi. Birnə söz demək istədi, ay ilə deyirdi. İlahi. Bu xanım Zəhra xidmətçisi. Onun balası, onun balasının bu övladı ona qədər onun xanım Zəhra onun zikri təsirini qoydu. Elə belə demədi ki, mən falan kəsəm apardı görə məsələn. Yəni onun pak nəfəsidir, xanım Zəhranın pak nəfəsidir ki, mən bu haldayam. Duamı Allah eşidir. Pak nəfəsin duaya təsiri var. Baxın, insan hansı həddə gəlir çatır ilahvərəb. Niyə getmirik ki bu yolu biz? Niyə biz qalaq ki? Və batini zikirə yetişmək istəyirsinizsə elə canlı zikri saxlayaq. Müxtəlif əziyyətlərə qatlaşmalıyıq və əziyyətlərə qatlaşanda da Allah nəsib eləyəcək. Yolu nədir? söylədi. Yolu istəklərimiz toqquşacaq, ilahi istəkləri götürəcək. Get-gedə batın zikirə yaxınlaşacaq. Bunu Qurani-Kərimdə Nur surəsi 37-38-ci ayəsinə baxsınız, Allah necə toxunub zikir mövzusuna o ayədə. Ayəni deyim, özüm də izah verərəm sizə rahat şəkildə izah verməmişsə bir də müqəddimə söyləyirəm. Baxın, insanın ömrü, həyatı dünya həyatından söhbət edirəm, yalnız dünya həyatından. Təxminən 2 hissədən ibarətdir. Birinci hissə bir peşəsi var, sənəti var, ixtisası var, xülasə bir fəaliyyəti var. O fəaliyyətlə məşğuldur. Məsələn, ticarətçidir. Bu bir hissəsi. İkinci hissə günün Bir hissəsi o fəaliyyətdən də əlavə müxtəlif gündəlik işləri var. Dostlarla görüş, yemək yeyir, paltar alır özünə, alqı-satqı eləyir. Məsələn, gedib nəsə alır daha dörsə bazardan. Günün bir hissəsi də müxtəlif işlərdir. Bir hissəsi bir fəaliyyətidir. İkinci hissə müəyyən məşğuliyyətlərdir. Quran nə deyir? Ricalun lọtulihim ticaretun və la bi'un an zikrillah və iqaməssəlah və və itais zakah. Quran deyir: Mən bəzi bəndələrim var. O 2 dənə hissə ki, söylədik, o 2 hissə heç vaxt onunla mənim arama daxil ola bilmir. 1 fəaliyyət, 2 müxtəlif işdir heç vaxt məndən onun arasına daxil ola bilmir. Fəaliyyətdən misal çəkəndə ticarətdir. Bəzən onlar fəaliyyətdən deyir ticarət. Misaldır bu. Amma ikinci iş nədir? Nəsə gətir məsələn dükandan özünə paltar alır. O da ikinci iş. Nə ticarət, nə gəl dükanından nəsə almaq. Onunla mənim arama daxil ola bilmir. Əslində bunu istəyirsin Allah. Nə fəaliyyət, ixtisas, peşə bu bir. Nə də gündəlik işləri, istirahət, yeməyi, gəzməyi bunlar heç biri onunla mənim arama daxil ola bilmir. Rical belə bəndələrim var mənim. Bu ikilik mənə ola bilmir bizə. Nəyə məna ola bilmir? Baxın nə qədər zəngin həyatdır. Üç şeyə məna ola bilmir. 1. fərdi ibadət, 2. ictimai ibadət, 3. qəlbin ibadəti. Hansını necə çıxarış edirəm? Cavab. Ən zikrullah. Zikr qəlbdən başlayır. Qəlbin ibadəti. Qalbla Mənim arama daxil ola bilmir. 2. İqamə-səlah fərdi ibadətlərdən bir namazdır. 3. Və itā'iz zəkat ictimai ibadətlərdən biri zəkatdır. Nə ictimai ibadətin qabağını alır, nə fərdi ibadətin qabağını alır, nə qəlbin ibadətən qabağını alır, fəaliyyət və gündəlik işlər. Mənim belə bəndələrim var. Fikir ver düz ayə. Niyə ala bilmir? Ona görə də çox zəngin ayət. Niyə ala bilmir? Niyə onlar bu haldadılar ki, həm boynuna düşən bütün işləri icra edirlər. Ya khafuna yawman tataqallabu fihi al-qulub fal-absar. Çünki onlar qiyamətdən qorxurlar. Onlar başa düşüblər ki, həyat bu dünyadan ibarət deyil. Bu həyat bir hissəsi bu dünyadadır. Az hissəsi bu dünyadadır. Çox az bir hissəsi bu dünyadadır. Çox hissəsi qiyamətdir, axirətdir cənnətdir. Onların qəlbində o qiyamət xofu onları buna vadar eləyir. Ki o kilik bu üçlüyün qabağını ala bilmir. Ayə tam, gözəl, hər şey öz yerində. Hər şey öz yerində. İmam Baqir əleyhissalam bu ayəni oxuyandan sonra belə bir dənə hədis deyir. Deyir: "İnnahum qawmun və insanlar var. İzə Hazərətə salla və tərək" tərakus ticarət. Elə ki namaz vaxtı gəlir, ticarəti qoyurlar kənara. Va enqalebu ilə salah namaza tərəf gəldilər. Ən yəni, böyük imkan təqdirində də maksimum namaz ticarəti saxladı. Allahla danışma vaxtı gəl çatdı. Va huwa peyğəmbər İmam Baqir, va huwa əzəm əcrən min men ləmiyə təcir. Bu insan digər insandan qiymətlidir. Hansı insandan? Bir var işim yoxdur. Namaz vaxtı gəl çatdı. Allahu ekber. Əvvəll başa qılıram. Bir də var, işim var. Namaz vaxtı gəl çatdı. İşimi saxlayıram namaz əvvəll başa qılıram. İmam buyurur ki, bu ikinci birinciyindən daha üstündür. Niyə? Çünki toqquşma baş verir. Hardakı istəklər toqquşur və orada ibadət canlanır. O ibadət birinci ibadətdən daha üstündür. Fikir ver düz. Baxın, bizə deməyiblər ki, dünyadan qopun, dünyadan qırılın. Dünya sənə axirətünü tutdurmasın dünya sənə zikr urutdurmasın. Dünya sənə fərdi və ictimai ibadətləri unutdurmasın. Peyğəmbər Salmanı göndərdi. Dedi: "Get qızım lan Fatıx xanım Fatimənin yanına göndərdi. Nəsə deyəcəkdi xanım Fatiməyə. Də geldi, dayandı qapısının kənarında, salam verdi xanıma, amma belə deyir: "Baxtım gördüm xanım Zəhra, Salman deyir. Dəyirman daşın fırladır, unu üydür." amma o işi gördükdə dinliyir, yaqraul Qur'an, Qur'an oxuyur. Həm Qur'an ayəsini tilavət edir, həm eyni zamanda boyuna düşən işi icra edir. Xanım Zəhra belədir. Xanım Zəhra bizə sizə həmzə nümunəti, həmzə nümunət ki bu halda olmalıyıq. Hansı halda? Həm dünyə işlərimiz, həm axirat. Paralel. İkisi birlikdə. Onu yad istərlər də var, dünyanı atıb axirət tutanlar bizdən deyil. Axirəti atıb dünyanı tutanlar da bizdən deyil. İkisi birlikdə. Əgər insan bu halda olsa, qiyamət xofu vadar edibcə onu boynuna düşən üç işi görür. Həm fərdi ibadat, həmiş ibadat, ictimai ibadat, həm qəlbin ibadəti, nə məşğulliyyət, fəaliyyət, ixtisas peşə onun qabağını alır. Nə də gündəlik işləri onun qabağını alır. Belə oldu o təqdirdə Allah nə deyir? Allah deyir ki, məgər mən səni belə qoyaram? Xeyr. Liya ziya billah ah sana ma'amilu 38-ci ayə Nur surəsində. Əmilu buyurur, sənə etdiyin bu müka əməlin müqabilində çox gözəl bir mükafat verəcəm. Əhsen deyir. Əhsen ən gözəl mükafata deyilir. Həsən Demir, Demir yaxşı, gözəl. Dey, çox gözəl bir səni mükafatlar verəcəm. Axı yoxdur, bilə ola mənim bir iş görürəm, sən ondan böyük bir mükafat verirsən. Da atın e, məsələn əmlakın bir qiyməti olur da. Olmaz ki, 5 manatlıq bir şeyi 1 milyon gətirib verəsən. Bunun 5 manat qiyməti varsa 1 milyon niyə verib almalısan ki? Allah desən mənim işimə daxil ol. Gəl han buyurun. Davam edin də buyurun. Vallahu yarzuq mənə şəb digəri hesab. Mən hesabsız verirəm bu mənada. Mən hesablama ilə eləmirəm. Bunun axı qiyməti 5 manatdır. 5 manat verim, yox. Mən bu hesablama ilə iş görmürəm. O sizin hesablamalardır. Mənim hesablamam fərqli bir şeydir. Sən bir dənə xırda bir əməl eləyirsən, mən əhsən verərəm. Özün bilərəm. Mən Allaham. Mən rəhimliyəm. Mən rəzzaqam. Mən səni çox istəyirəm. Əgər sən pir attın güləndə Allah sənə daha çox tərəf atdınır sənə tərəf. Bax bu günki söhbətimi yığsam bir yerə zahiri zikr, bir pillə. 2. batini zikr. 3. canlı zikr. Canlı zikrin yolu batini zikirdən keçir. Batini zikrin yolu zahiri zikirdən keçir. Batini zikrlə qovuşmağın yolu istəklərin toqquşmasından keçir. İstəklər toqquşur, Allahım toqquşur ixtisasımla, peşəmnə, fəaliyyətimlə. Allahımın buyruqları toqquşur gündəlik məşğulliyyətimlə, boynuma düşən vəzifələrlə, işlərlə. Belə olduğu təqdirdə mən Allahın işi deyirəm, vacibdir. Eyni zamanda dünyada tərk eləmirəm, addım atıram. Belə olduğu təqdirdə asısız da batını zikir. Ondan sonra bir müddətdən sonra olursan canlı zikr. Allah canlı zikr olmağı bizə nəsib eləsin. Allahım ilk əvvəl duamız budur. İmam zamanımızın zəhurun təcili ilə. Allah. Qalbimizdə nə ehtacatlar var, nə dualar var, rəva elə. İşğal olunmuş torpaqlar, xüsusilə də bu gün Şuşanın işğal olunduğu bir gündür. Allahım işğal olunduğu torpaqlar, Qarabağımızı tezliklə azad elə. аллах амандық қыласыз